Ben de buradaymışım. Tabii ki salamlıyorum. Şehir analarının arasında başarılı. Allah sizleri var eylesin. Sağlam ömür versin ki siz de o şehirlik olurlar. Zavallarınızı yaşarsınız. Düzdür, bizler de Elmar müəllimdə, Hülya xanımda, herkes ne kadar çalışsa da, ne kadar onların yerin verebilmelik, herkese övlad şirin olur. Yani Elmar müəllimə teşekkür ederim ki, belə bir layihələri davamlı olarak davam etdirir ve arzu ederim ki, davamlı olsun Elmar müəllim. Şehirlerimizi yaşatmak bizlere düşür gelir. Bizler de çalışarak inşallah şehirlerimizi yaşamak, onları unutmayak, tanımayanları tanımak. Bir daha herkese öz salamlarını saklıyorum. Var olun. Bana söz verdiğiniz size de teşekkür ederim. Çok sağ olun. Teşekkür ederim. Bildiğimiz gibi Büyükşehir'de şehir layihəsinin birçok layihəçilər tarafından, yani ailəti olmayan insanlar da var ki, onların baxırsan ki, onların qeyri-adi bir istidadı var, yani gizlədirlər həqiqətən. Yani, ama ben Ari müəllimə bir şehir göndermiştim, Tovuz şəhidi, şəhid Müftalı ve Ari müəllimə dedim ki, bir eksperiment olarak səsləndir, mən montaj edəcəm ve Ari müəllim o şehri səsləndirdi, həqiqətən də, yani ötəsindən gəldi məntiqdən, digər gəldi. Hətta mənə də yaxşı söylədi. Bir çox qayətlərdən yaxşı səsləndirdi və mən də göndərdim ailəsinə, təşəkkürünü bildirdi. Armanda yəni bir tarixə yazıldı ki, yəni Büyükşehir'de şehir layihəsinin bir şehrini də Ali müəllimə qismət oldu, səsləndirdi. Mən təşəkkür bildirirəm və bundan başqa da Ali müəllim 5 ildir artıq Hülya xanımla çiyin-çiyinə, mən düzdür biraz gec yapmışam. Amma Ali müəllim Emrolaji Təmir Yumruq Alfa Cəmiyyəti fəaliyyətə başlayandan bir il onlarda yaymış. Yəni, Hülya xanımdan rayonlara və digər şəhid tədbirlərinə gedib, aktiv iştirak edib, onların orada çəkilişlər telefonu alır və hətta fotolarını çəkir, öz saytında, öz şəbəkələrində, Facebook, Instagram və ən əsası YouTube səhifəsində işıqlandırıldı. Tək şəhid tədbirlərini deyil, al-cönləri, ümumiyyətlə, yəni yaxın bildiyi, sevəsi olan insanların hər hansı bir tədbirini işıqlandırıb, qanun yol TV az saytında verildi. Bu da böyük bir nailiyyətdir, böyük rahatlıqdır. Mən təşəkkür edirəm bundan, həqiqətdə əllərim. Və istərdim ki,